deyirlər, bir dəfə deyirlər kanalizasiya, kanalizasiya sistemini demək olar ki, həll olunur. Yuxarı Sultəpə adlanan ərazidə şəhid Elvin Əzizovun adını daşıyan bu küçədə yaşayan sakinlər 3-4 kilometr yolu eniş yoxuş demədən hər gün yürüyüşə çıxırlar. Fiziki aktivlik onların sağlamlığı üçün faydalı olsa da, təəssüf ki, üzləşdikləri sərnişin daşıma problemi sakinlərin əsəbini tarıma çəkib. Yəni bu gəzinti könüllü yox, məcburi gəzintidir. Elə burada yaşayan 500-dən çox ailənin narazılığına səbəb olan da bu ərazinin illərdir marşrut xətti ilə təmin olunmamasıdır. Şikayətçilər deyir ki, Sultəpədə yaşadığımız gündən avtobusa minmək üçün kilometrlərlə yol gedib təpə aşmağa məhkumuq. Hər hansısa bir yerə getməsi üçün yalnız bu dağı oca aşırmalıdır, hökməli marşrutuna gedilməlidir. Və yaxud aşağı 800 metr, 900 metr aşağı gedilməlidir ki, marşrut yoluna çatılsın. Bu yüzü bu yüzə getsək, 2 kilometr yol gedilməlidir. İstənilən halda bir kişi xaylağı gedib çata bilər. Bunun qadını var, uşağı var, xəstəsi var, qocası var, cavanı var. Baba, o çəkin, anam gəlir, bax. Neçə dəqiqə yol qət eləməlisiniz? Yarım saat. Ən azı yarım saat. Ən azı yarım saat öncə gedib çatır. O da yağış, hava xoş olsa, yağarlıq olsa bir saat, saat yarım marşrut ayağına yol gedib çıxa bilirsən. Sakinlər digər tərəfdən yaxınlıqda yerləşən qəbristanlıq və şəhidlər xiyabanına gələnlərin dərdini çəkir. Deyirlər, cəmaat əzizini ziyarət etmək üçün qışın qarında, yayın cır-hacırında bu qədər yolu qət etməlidir. Elə bu barədə söhbətimizi də sakinlərin tez-tez, doğmalarınsa min bir əziyyətlə ziyarət etdiyi məzarlıqda davam etdirdik. Maraqlısı ondadır ki, yuxarı Sultəpə ilə paralel yerləşən Çiçək qəsəbəsinə iki ayrı avtobus işləyir. Üstəlik, həmin qəsəbənin dar və dolambac yollarından fərqli olaraq, burada küçələrin geniş olduğu deyilir. Yəni, bu küçələrdə iri qabaritli maşınların daha rahat manevr etmə imkanı var. Bütün bunlara baxmayaraq sakinlər, xüsusilə də yaşlılar və məktəblilər illərdir bu əziyyətə dözüb yollarda zülüm çəkirlər. Çiçəyin yolundan işləyən avtobus çox bərbat gündədir. O yolundan avtobus gedir. 5 metr gedir sağa dönür, 10 metr gedir sola dönür. Çox yollarda ki, nə gündədir? Çola-çoladır. Oradan avtobus gedir, amma bizim bu təmiz yolundan avtobus işləmir. Aşağı Sultəpədə var, biz 2 kilometr ən azından oraya yeməliyik ki, uşağımız, böyüyümüz, qozamız, cavanımız işə getməmiz üçün. Yeməliyik ki, ora biz işə gedək, nə bilim, uşağımızı məktəbə qoyaq. Yəni, hamısını piyada edirik. Bura ən yaxın məktəb, neçə kilometr uzaqdır? 2 kilometr yarım belə. Bəs onun yaxınlığından avtobus keçir? Onun yaxınlığından keçirir, onun yaxınlığından keçirir də biz 2 kilometr yarım onun yanına getməliyik, ən azından. Ürək dolu sakinlərlə söhbətimizi yekunlaşdırıb, üst tutduq aidiyyatı üzrə Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinə. Agentliyin mətbuat katibi Tural Orucov məsələyə aydınlıq gətirdi. Qeyd olunan ərazidə yol infrastrukturu ictimai nəqliyyatın rahat və təhlükəsiz hərəkəti üçün qənaətbəxş hesab olunmur. Buna baxmayaraq, Çiçək qəsəbəsi istiqamətində 159 saylı marşrut avtobusla fəaliyyət göstərir. Sərnişinlər də həmin marşrutun xidmətlərindən istifadə edə bilərlər. Aldığımız cavabdan belə məlum olur ki, yuxarı Sultəpənin yolları hər nə qədər qonşu qəsəbənin yollarından geniş olsa da, mütləq təmir olunmalıdır. Həmin vaxt gələnədək burada yaşayan sakinlər avtobus ardınca hələ çox təpə aşmalı olacaq.